Bakıda rayon rəhbərliyinin milli qəhrəman Mübariz İbrahimovun adını daşıyan küçənin sakinləri ilə görüşü olub. Rayonda reallaşacaq layihələrdən danışılıb, sakinlərin təklifləri dinlənilib. Son illərdə digər küçə və prospektlər kimi milli qəhrəman Mübariz İbrahimovun adını daşıyan küçənin də yenidən qurulduğu, kommunal xətlərin dəyişdirildiyi vurğulanıb. Görüş iştirakçıları milli qəhrəmanın adını daşıyan küçədə ekoloji aksiya da təşkil ediblər. Ərazidə təmizlik işləri aparılaraq fərdi yaşayış evlərinin qarşısında cökə ağacları əkilib. Mövcud yaşıllıqlara aqrotexniki qulluq göstərilib. Milli qəhrəmanımız Mübariz İbrahimovun adını daşıyan bu küçədə cökə ağaclarının əkilməsinin prosesində iştirak etdi. Biz istəyirik ki, Şəmkirin bütün küçələrində yaşıllaşma işləri, abadlıq işləri daha sonra da davam etsin və hər yerdə təmizlik, yaşıllıq olsun. Bu həmçinin şərait yaradacaq ki, sırf qəhrəmanımızın adına olan bu aksiya həm də onların ruhunun daim yaşanmasına və insanları daha da tanınmasına köməklik göstərəcək.